Livanda yaşayan ermənilər paytaxt Beyrut'da Azərbaycanın bu ölkədəki səfirinin binasına hücum etmək istəyiblər. Belə ki, bu ölkədə yaşayan 1000 nəfərə dək erməni təxribat törətməyə çalışıb. Lakin polis əməkdaşları bunun qarşısını alıb və toqquşma baş verib. Qeyd edək ki, əvvəlcədən planlaşdırılmış təxribata cəh, daşnak sütun və hınçak partiyalarının çağırışı ilə başlayıb. Azərbaycan səfirinin binasına daxil olmağa çalışan ermənilər Beyrut polisinə hücumlar ediblər. Polis əməkdaşları təxribatın qarşısını almaq məqsədi ilə göz yaşardıcı bombalardan istifadə edir.